Uşağı bak burada vurup burada da dəyib yerə partlayıb qan gedir. Belindən dəyişər. Güzdən qoyulan maşına göndərilə get xəstəxanaya. Maşınlar gözləmirlər. Sözün açığı gözləmirlər. Çox özdə radarda qoyulub bu yaxınlarda. Radar da var. Hələ radara da meyil verən yoxdur. Çox sürətlə sürürlər. Həddindən artıq sürətlə sürürlər. Biləsuvar Bəhrəmtəpə magistral yolunun Nəsimi kənd-kəndindən keçən hissəsində günorta radələrində piyadanın vurulması ilə nəticələnən yol qəza hadisəsi qeydə alınıb. Belə ki, rayonun Bəydili kənd sakini Tofiq Əliyevin idarə etdiyi Mercedes markalı mikroavtobus hərəkətdə olarkən yolun kənar hissəsində piyada 20 yaşlı Rəşad Raufoğlu Əkbarovu vurub. İlkin məlumata əsasən sürücü qarşısında qəfil çıxan inəyi vurmaqdan yayındığı üçün idarə etdiyi nəqliyyat vasitəsini yolun sağ kənarına çəkib. Məhz bu zaman telefonla danışaraq yol kənarı ilə hərəkət edən piyadanı vurub. Ağır xəsarətlər alan Rəşad Əkbarov elə sürücünün öz maşını ilə dərhal Biləsuvar rayon mərkəzi xəstəxanasına çatdırılıb. Ciddi xəsarətlər alan Rəşad Əkbarov xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Bir neçə saatlıq tibbi prosedurlardan sonra həkimlərin səyi ilə onu həyata qaytarmaq mümkün olub. 08 aprel 2025-ci il tarixdə saat 12:30 radələrində yol nəqliyyat hadisə səbəbindən xəsarət alan bir nəfər kişi cinsli Biləsuvar mərkəzi xəstəxanasına hospitalizasiya olunub. Onda dəqiqləşdirilmiş kəllə daxili travma diaqnozu təyin edilib. Hal-hazırda reanimasiya şöbəsində müalicəsi davam etdirilir. Vəziyyəti stabil olaraq qiymətləndirilir. Faktla bağlı qəza baş verən ərazidə müvafiq prosedurlar aparılmaqla araşdırmalar hüquqi müstəvidə davam etdirilir. Yaqub Mehdoğlu, Gülər Bəhramova, Müasir Media Az saytı üçün.